Qənimət bəy, əvvəla həqiqətən də İranın son günlər başladığı hərbi təlimlər Azərbaycana qarşı yönəlmiş təlimlərdir. Bu barədə bizim həmvətənlərimizin şübhəsi olmamalıdır. Aydın məsələdir ki, hər bir dövlət hərbi təlimlər keçirir. Biz də keçiririk, vaxtilə bizim Türkiyə ilə birlikdə Xəzərdə keçirdiyimiz təlimlərə İran çox sərt münasibət bildirmişdi, biz də cavab vermişdik. Təlimlər keçirilə bilər. Hətta bizə yaxın bölgədə də keçirilə bilər. Sual bu deyil. Sual budur ki, nəyə görə böyük bir ordunun cəlb olunduğu hərbi təlimlərdə Araz çayının keçilməsi məşq edilir. Araz çayını keçib hara getmək olar? Ancaq Azərbaycana gəlmək olar. Deməli ki, bu birbaşa bizə yönəlmiş bir təhdiddir. Bu barədə susmaq olmaz artıq. Və bu səhv siyasətdir. Gərək İran qonşu dövlətlə münasibətləri gərginləşdirməkdə bu qədər maraqlı olmasın. Ümumiyyətlə, açıq demək lazımdır ki, son vaxtlar İranda seçilmiş siyasi xətt çox sərtdir. Heç özlərinə də fayda verməyəcək. Ölkənin daxilindəki etirazlara da çox sərt rəftar eləyirlər, həddindən artıq. Çoxlu sayda adamlar ölüb bu etirazlarda. Eyni zamanda Rusiyaya bir mənalı hərbi yardımın edilməsi, həmin o kamikadze dronların, puaların verilməsi, yüzlərlə artıq həmin o pualar Ukrayna tərəfindən vurulub, əllərində əsaslar var. Düzdür, hələ də İran rəsmən deyir ki, güya biz onlara həmin o kamikadze dronları verməmişik, amma ortalıqda faktlar var. Və artıq beynəlxalq komissiyalar yaradılıb və bu ona gətirib çıxardacaq ki, İrana qarşı sanksiyalar sərtləşəcək. Bu siyasət İranın özünün də maraqlarına uyğun deyil. O cümlədən Azərbaycana qarşı belə agresiv siyasət İranın maraqlarına uyğun deyil. Bilirsiniz həm də nəyə görə? Bu barədə də açıq danışmaq istəyirəm. İranın hər zaman Azərbaycan daxilində xeyli tərəfdarları olub. Ən müxtəlif üsullarla müəyyən sayda insanları İran dövləti özünə ən azı dost olaraq yaxın münasibətə cəlb eləyə bilib. Azərbaycan vətəndaşlarının arasında belə adamlar az deyil. İndi İranın çox agresiv şəkildə həm Zəngəzur məsələsində ermənipərəst mövqe ifadə eləməsi, həm gəlib sərhəddəki təlimlərdə arazı keçməyi məşq eləməsi, həmin o adamları, belə deyək, ölkənin içindəki İran dostlarını çətin vəziyyətə qoyur axı. İndi Azərbaycan vətəndaşları İranın bu siyasətinə necə haqq qazandıra bilərlər? Əslində İran həmin bu Azərbaycana qarşı sərt siyasəti ilə, Ermənistanla bu qədər yaxınlaşmaqla Azərbaycanın içindəki öz tərəfdarlarını demək olar ki, siyasi baxımdan məhv eləyir. Mən bilirəm ki, onların da müəyyən bir troll ordusu var, anonim adlarla yazırlar, o cümlədən ölkənin istiqlalından yana olan qüvvələri, hazır ki, müxalifət qüvvələrinə qarşı da böyük kampaniyalar eləyirlər. Amma adı üstündə birbaşa İranın bu hərəkətlərini müdafiə eləmək çox çətinləşib. Kim bunu eləyəcək? Mənim üçün çox maraqlıdır açıqı. Kim durub deyəcək ki, İran düz eləyir, Zəngəzur məsələsi ilə bağlı Ermənistanla birbaşa müttəfiqlik eləyir. Gördünüz, Köçəryan nə dedi? Dedi ki, bizə həmin Zəngəzurda, təkcə İranın öz ərazisində yox, Zəngəzurda bircə hərbi təlimlər təklif eləmişdi İran, amma Paşinyan getmədi buna. Səhv olub bu. 2021-ci ildə. İndi bunu hansı Azərbaycanlı durub əsaslandıracaq ki, yaxşı eləyib İran. Bu, İslam siyasətinə uyğundur. Bu, dini dövlət siyasətinə uyğundur. Bu, necə əsaslandıracaq hansısa bir Azərbaycanlı? Yaxud indi dediyim kimi, təlim keçirsən, özün bilərsən. Biz də təlim keçirik və keçməliyik. Orada mən problem görmürəm. Amma bunu bizim sərhəddimizdə eləyib üstəlik də arazın keçilməsini imitasiya eləmək. Bunu hansı Azərbaycanlı deyəcək ki, İran yaxşı eləyir. Arazı hərbi yolla, texnika ilə, panton körpülərlə necə keçməyi məşq eləyir. Bunu deyə bilməyəcəklər. Yəni, agresiv siyasət həmişə insanın, dövlətin özünə zərbə vurur. Və bugünkü nümayiş etdirilən o agresivlik əslində İranın özünün maraqlarına ziddir. Biz nə etməliyik bu vəziyyətdə? Biz, əlbəttə, ilk növbədə belə deyək, emosiyalara qapılmamalıyıq, populizmə yuvarlanmamalıyıq, kənardan oturub kompüterin arxasından, monitorun arxasından, pafosundan gündə birinə savaş elan edib qalib gəlmək asan və məsuliyyətsiz işdir. Amma biz bilməliyik ki, 10 milyonluq bir ölkəyik və bizim artıq bir düşmənimiz var. Hələ də o 30 illik savaşı başa çatdırmamışıq. Bizim əlavə heç kimlə hərbi, konflikt, müharibə, münaqişə istəyimiz yoxdur. Bunu hamı bilməlidir.
Ona görə də bizim tərəfimizdən nə olmalıdır? Təmkin saxlanılmalıdır və İranın bu aqressiv siyasətinə, belə deyək, hansısa bir aqressiya üçün bəhanə verilməməlidir. Bu birinci məsələ. İkinci məsələ. Biz bu barədə bəlkə də belə ucadan, belə deyək ki, bağırmadan eləməliyik bu işlərimizi. Amma ölkənin təhlükəsizliyi ilə bağlı çox ciddi işlər görülməlidir. Mən bizim sədaqətli izləyicilərimizə müraciət edirəm. Onlar xatırlayarlar. Mən nə vaxtdan bəridir ki, Azərbaycanın hava hücumundan müdafiə sistemlərini gücləndirməli olduğunu, daha müasir silahlarla silahlanmalı olduğunu və heç kimə ümid olmadan özünü müdafiəyə hər zaman hazır olmalı olduğunu təbliğatını aparıram. 24 fevralda Rusiya Ukraynaya qarşı savaşı başlayandan mən artıq başa düşdüm ki, region təhlükəli bir mərhələyə qədəm qoyur. Kimin kimə nə edəcəyi bilinməz belə bir məqamda. Bu bulanıq suda balıq tutmaq istəyənlər çox olacaq. İlk növbədə dövlət özü özünü müdafiə eləməyi bacarmalıdır. Azərbaycan dövləti bu günə qədər əgər mənim dediklərimi, başqa hərbi ekspertlərin dediklərini etməyibsə, çox böyük yanlışın içindədir. Edibsə, bunu elan eləmək lazımdır. Burada qorxacaq bir şey yoxdur. Hər kəs bilməlidir ki, bizim müasir hava hücumundan müdafiə sistemlərimiz var. Bu həm də çəkindirici faktordur. Dövlətlər təlimləri nəyə görə eləyirlər ki? İndi məsələn, Rusiya atom silahından istifadə eləyəcəyini anons eləyib, NATO nüvə silahlarının tətbiqinin treyningini keçirdir. Onun deməli məşqini keçirdir. 60 strateji bombardmançı təyyarəni qaldırıb göyə və nüvə silahından necə istifadə eləyə biləcəyini, o kapasitəsini, o bacarığını Rusiyaya nümayiş etdirir. Nəyə görə? Çaşmasın. Bilsin ki, qarşı tərəfdə nə imkanlar var. Bəs Rusiya nə məqsədlə eləyir həmin o silahlarını, nümayişini? O da əks tərəfə mesaj verir. İndi əgər Azərbaycan tərəfi hansısa müasir silahlar alıbsa, onu gizlədib savaş gününə Allah qismət eləməsin, saxlamaq lazım deyil. Onu nümayiş etdirmək lazım ki, hamının biraz emosiyaları sakitləşsin. Yox, almayıbsa, böyük bir məsuliyyətsizlik eləyib. Təcili şəkildə almalıdır. Birinci məsələ, Azərbaycanın özünün müdafiə qabiliyyəti gücləndirilməlidir. İkincisi, əlbəttə ki, bu sir deyil. Bu coğrafiyada bizim təbii və hələ ki, yeganə səmimi müttəfiqimiz Türkiyədir. Türkiyə ilə hərbi ittifaqımız dərinləşməlidir. Həmin o Şuşa bəyannaməsi ki, uzun müddət belə təbliğ olundu. Çox təəssüf ki, bizim arzuladığımız səviyyə o gəlib çıxmadı. Nə o Şuşa bəyannaməsində nəzərdə tutulan o hərbi müttəfiqlik bizim arzuladığımız səviyyə gəlib çıxmadı. Nə Şuşada həmin o arzulanan konsulluq açılmadı. Orada böyük bir rezerv var. Azərbaycan-Türkiyə hərbi müttəfiqliyi dərinləşməlidir. Bu ikinci xətt olmalıdır. Üçüncüsü, bu sir deyil. Dünyanın ən güclü təhlükəsizlik ittifaqı NATO-dur. Biz artıq Avropa Birliyinin, Avropa Siyasi Birliyinin üzvüyük, əziz həmvətənlər. Bunu sizə çox təbliğ eləmədilər. Bizim də günahımız var, biz də çox danışmadıq. İlham Əliyev və komandası da bunu sizdən gizlətdi. Əslində o Praqada keçirilən görüş, həmin yeri gəlmişkən Macronun təklifi ilə Avropa Siyasi Birliyinin yaranması ilə gətirib çıxardı. Biz həmin Avropa Siyasi Birliyində üzvük. Avropa İqtisadi Birliyi deyil bu, Avropa Sosial Xartiyası deyil bu, Avropa Mədəni Birliyi deyil bu, Avropa Siyasi Birliyidir. Və biz oradakı 44 dövlətdən biriyik. Və bizim istiqamətimiz oradır. İlham Əliyev istəsə də, istəməsə də, bir müddət bizi ləngidə bilsə də, bilməsə də, Azərbaycanın, Cənubi Qafqazın perspektivdə yeri oradır. Məhz ona görə Paşinyan İranın birgə təlimlərindən imtina eləmişdi. Çünki o istiqaməti ora götürüb. Ora doğru getmək istəyir. O, burada Rusiyanın, İranın hansısa maraqlı, cəlbedici təkliflərinə aldanıb qalmaq istəmir. O istəyir ki, Ermənistan Avropaya inteqrasiya edə bilsin. Biz də o xətti götürməliyik. Biz də o xətti götürməliyik və o zaman təhlükəsizlik sahəsində də bizim əməkdaşlığımız genişlənməlidir. Necə ki, qardaş Türkiyə hardadır? NATO ittifaqının üzvüdür. Yeri gəlmişkən bu yaxınlarda ABŞ senatında da tarixi bir qərar qəbul olundu və 2023-cü ilin maliyyə büdcəsində ABŞ-ın Türkiyəyə F-16-lar satmasına qoyulmuş maneələr aradan qaldırıldı.
Senat artık adımını atıp yəqin ki nümayəndələr palatasında da razılıq olacaq və Biden'in də buna razı olduğu bilinir. Ona görə də yeni qanun imzalanacaq və Türkiyə müasir F-16'lar alacaq 40 ədəd. Daha 80 ədəd öz F-16'sını da tam son model F-16'lar səviyyəsində müasirləşdirəcək, modernizasiyadan keçirdəcək. Baxın, indi Azərbaycanın istiqlalından yana olan adamlar üçün əsas güvəncə yeri haradır? Türkiyə. Türkiyə, Azərbaycan ittifaqına biz hamımız razıyıq mı? Razıyıq. Bəs niyə görə Türkiyənin olduğu yerdə biz də olmayaq? Bax, bu pis şeydirsə, bu NATO əgər kiminsə müstəqilliyini məhdudlaşdırırsa, nəcəb bizim qardaş Türkiyənin müstəqilliyini məhdudlaşdırmayıb? Əksinə, NATO'da olmağa görə Türkiyə daha da qüdrətli olub. Bir anlıq düşünün ki, hər şey bir kənara, Türkiyənin F-16'lar deməli, həmin o flotilyası olmaz. Bu qədər böyük bir güc verir Türkiyəyə. Necə vəziyyət olardı? İndiki güc olardı mı Türkiyənin? Deməli, biz də ətəyimizdən daşı töküb, bu qonşu ölkələrdən müxtəlif maraqlarla bizim qulağımızı ki doldururlar bu anti-qərb təbliğatları ilə, onları bir kənara qoyub, Azərbaycanı Rəsulzadə yoluna çıxarmalıyıq. Rəsulzadə, Topçubaşov, Xoylu və bütün digər bizim qurucu babalarımız 100 il bundan əvvəl bizi bir Avropa dövləti kimi təsəvvür ediblər. Wilson öz seçicilərinə danışırdı ki, Bakıdan gəlib mənimlə danışan adamlar başqa dildə danışırdılar, amma mənimlə bərabər demokratiya, azadlıq dilində danışırdılar. İngiltərənin Bakıdakı general qubernatoru öz hökumətinə yazırdı ki, burada elə bir cumhuriyyət yaradılıb ki, biz Şərqi Avropa ölkələrinə onu nümunə kimi təqdim edə bilərik ki, onlar da belə cumhuriyyət yaratsınlar. Biz o yola qayıtmalıyıq. Ona görə də hesab edirəm ki, bizim təhlükəsizliyimiz hər hansı bir təxribatlar üçün bəhanə verməməli, təmkinimizi saxlamalı, dövlətimizin ilk növbədə özünün hərbi gücünü artırmalı, Türkiyə ilə və eyni zamanda Türkiyənin də müttəfiqi olduğu ABŞ, Avropa Birliyi, NATO ilə hərbi təhlükəsizlik əlaqələrini gücləndirməkdən keçir.